Eyni zamanda Nizami rayonunda yerləşən binalarda istilik sisteminin bərpa olunması üçün Azər İstilik Təchizat ASC-yə son illər ərzində müxtəlif vaxtlarda dəfələrlə müraciətlər edilmiş, hər dəfəsində maliyyə təminatının olmaması səbəbindən təmir bərpa işlərinin növbəti investisiya proqramında nəzərə alınacağı bildirilmişdir. Lakin növbəti investisiya proqramının zamanı haqda heç bir məlumat verilməmişdir. Hörmətli Mikayıl müəllim, qeyd etdiyim məsələnin növbəti investisiya proqramına salınmasını nəzərə almağınızı sizdən sonsuz dərəcədə xahiş edirəm. Ümumiyyətlə, Cənab Başnazir Əli Əsədov və digər səlahiyyətli şəxslər tərəfindən seçicilərin müraciətlərinin daim diqqətdə saxlanması və həlli istiqamətində görülən mühüm işlərə və dəstəyə görə fürsətdən istifadə edərək bir daha dərin təşəkkürümü bildirirəm.